Ağstafada müasir dilbaz atçılıq kompleksi yaradılıb. Azərbaycanda dilbaz atları ən qədim at cinslərindən biridir. Məşhur dilbaz atları istər idmanda, istərsə də minikdə, yükdə və yüngül qoşquda istifadə olunub. Bu atlar hazırda xüsusi qayğı və müasir tələblərə cavab verən şəraitdə bəslənilir. Gördüyünüz kimi Ağstafa rayonunda ən müasir tələblərə cavab verən 200 başlıq dilbaz atçılıq təsərrüfatı kompleksi yaradılıb ki, bu kompleksdə atçılığın inkişafı üçün hər cür şəraitlə təmin olunub. Atların bəslənməsi üçün 15 hektar ərazisi olan yeni kompleks də tikilib. Burada ofis binası, qapalı yem anbarı, çamaşırxana, tövlələr və digər tikililər var. Kənd Təsərrüfatı Nazirliyinin Azər Aqrar Dövlət İstehsalat və Emal Birliyi Məhdud Məsuliyyətli Cəmiyyətinin tərkibində olan dilbaz atçılıq təsərrüfatının rəhbəri Səlimxan Gülalıyev bildirib ki, İndiyədək atların baş sayı və inkişaf etdirilməsi diqqət mərkəzində idisə, indi bu sahədə dövlət tərəfindən göstərilən diqqətin nəticəsi olaraq keyfiyyət göstəricisinin yüksəldilməsi istiqamətində işlər görülməkdədir. Biz bunu arzularda, xəyallarda belə bir tikili arzulurduq. Avropa üstündə belə ondan da yüksək səviyyədə böyük kompleks, ağ şəhər kimi qiymətləndirən bir şəhərət yaratmasına biz, mən atçılar adından, bütün atçılar adından hörmətli prezidentimizə dərin minnətdarım bildirirəm. Atlar xüsusi təyin edilən qrafiklə bəslənir, onlara təcrübəli atçılar tərəfindən qulluq göstərilir. Dilbaz atları 1738-ci ildən başlayaraq bugünə qədər seleksiya nəticəsində təkmilləşdirilib, cins halına salınıb, dünyanın müxtəlif sərgilərində nümayiş olunub və yüksək mükafatlara layiq görülüb. Qeyd edək ki, dünyada olan 260 at cinsindən ölkəmizdə yalnız ikisi mövcuddur. Bunlar da məşhur Qarabağ və dilbaz at cinsləridir. Bu yaxınlarda Prezident İlham Əliyevin sərəncamı ilə Ağstafa rayonunda dilbaz atçılıq təsərrüfatı üçün yeni kompleksin tikintisinə 5 milyon 30 min manat vəsait ayrılıb. Kompleksin tikintisi və istifadəyə verilməsi cins atların yetişdirilməsinə, onları beynəlxalq sərgilərə və yarışlara çıxarmağa imkan yaradacaq. Eyni zamanda bölgədə turizmin inkişafına da töhfə verəcək. Elvin Qudratov, Kamran Əskiparalı, Rüfət Tağıyev, Dünya TV.